Dilimizin ezberi sen, ay elimin babamın yaraşığı, babaların yadigarı, gözlerimin ışığı. Dilimizin ezberi sen, ay elimin babamın yaraşığı, babaların yadigarı, gözlerimin ışığı. Neçe gün dolanıp, ay dolanıp iller ötüp, şerefini dastan edip, nəğməkini diller ötüp bakırız. Balanam, dolanlar başına bulut öter göy açılar, dalgalara cumar ah qaqaylar. Gilavarım getirer, serin olar havalar. Bulut öter göy açılar, dalgalara cumar ah qaqaylar. Küçələri bərli bəzəkli, yaşıl əlvan şəhəri, gecələri nəğmə kimi, səsli çıraqvan şəhəri Bakımız. Balana dolana başına Buruqlarım yan yanadır, ay elin dövləti, şöhrəti, şanı, adım ilə fəxr eyləyir Azərbaycanım. Buruqlarım yan yanadır, ay elin dövləti, şöhrəti, şanı, adım ilə fəxr eyləyir Azərbaycanım. Sahilini göy Xəzərin dalğaları, ucalır Qız qalası, tariximin yadigarı Bakımız. Balana dolana başına Küləyin gör səsimiz, torpağın
sən mənimsən, Bakı mənim məskənimsən. Küləyin gör səsiniz, tarpanıyam doğma əziz, sən mənimsən, Bakı mənim məskənim. Axşamınız xeyir olsun əziz tamaşaçılarımız. Bəli, bugün benefisli və qonağımız əməkdar artist Təranə Vəlizadədir. Axşamınız xeyir olsun Təranə xanım, xoş gəlmisiniz. Aqibətiniz xeyir, xoş gününüzə gəlim. Çox sağ olun dəvətinizə görə. Bəli, verilişimizi gözəl bir mahnı ilə başladıq. Cahangir Cahangirovun Bakı mahnısı ilə və sizin ifanız da çox gözəl idi. Təşəkkür edirik. Çox sağ olun. Biraz bu mahnıdan danışaq. Bu mahnını mən çoxdan sevirəm. Demək olar ki, uşaqlığımdan eşidirəm bu mahnını. Şökət xanımın ifasında, sonra başqa müğənnilərin ifasında da eşitmişəm. Amma çox gec yazdırdım. Demək olar bir 7-8 ildir bunu mən yazdırmışam. Xatirə ansamblı ilə. Gözəl mahnıdır. Bilirsiniz, keyfiyyətli mahnıdır. Özü Cahangir Cahangirov çox böyük bəstəkardır. Azərbaycanın demək olar ki, ən böyük bəstəkarlarından biridir. Sözləri də gözəldir. Ümumiyyətlə, Bakı belə dedi, Bakını sevməmək olarmı? Bakıda anadan olasan, Bakını sevməyə bilərsənmi? Hara getsəm, yenə də ki, ovlağımız, vətənimiz, necə deyərlər, canımız Bakıdır da. Gözəl məqama toxundunuz, elə o illərə qayıtdınız. Gəlin sizin gənclik illərinizə qayıdaq. Əslində veriliş öncəsi Təranə xanım deyir ki, yox, illər öz sözünü deyirəm, amma vallahi səmimi qəbul edin. Yəni bu bir kompliment deyil. Maşallah, yəni neçə illər bundan öncəsi necə görmüşük, bu gözəlliyiniz, təravətliyiniz bugün də var. Və mən elə düşünürəm ki, yaşdan asılı olmayaraq qəlbində özünü necə hiss edirsənsə, bax o yaşı da üzdə göstərirsən. Bu şəxsən mənim fikrimdir. Öz gənclik illərinizi necə xatırlayırsınız Təranə xanım? Siz çox belə maraqlı məqama toxundunuz, Kəmal xanım. İş oradadır ki, mən bunu həmişə demişəm, yenə də deyirəm, intervyularımda da deyirəm. Gözəllik qalmır, gözəllik, zahiri gözəlliyi nəzərdə tuturam. Gözəllik bir zaman, bir 40-45 yaşından sonra çökür, solur. Amma insanın iç dünyası gözəldirsə, o, bilirsiniz, o çökən gözəlliyin əvəzinə iç dünyası gəlir, o bütün insanın çöhrəsini, vücudunu bəziyir. Ona görə elə bilirlər ki, bu, necə deyirlər ki, nə gözəl xanımdır. Amma gözəl xanım deyil, nurlu xanımdır və nurlu bəydir. Çünki müəyyən yaşdan sonra gözəllik qalmır. Daxili gözəlliyi üzə vurur, mən elə düşünürəm. Yəni, daxilin gözəl olmasa üzdə də o gözəl görünməyir. Gözəllik bilirsiniz, necə deyərlər, vəhdətli olmalıdır. Tamamilə razıyam. Mümkün deyil başqa cürə. Əliyalı Vahidin bir qəzəli yadıma düşdü, deyir, bütün gözəlliyi Tanrım o sərvinaza verib. O hər nə etsə, təbiyyət ona icazə verib. İndi gəlin təhlil eləyək bu iki misranı. Bütün gözəlliyi Tanrım o sərvinaza verib. Yəni ki, bu bir zahiri gözəlliyi demir, daxili gözəlliyidir. Hamısını bir yerdə, deməli, həm əxlaqı, həm zahiri, həm daxili, həm xasiyyəti, həm birinin davranışı, bilirsiniz, hər maraq dairəsi, savadı və s. və ilaxır, hamısı bir yerdə gözəllik olur. Sonra ikinci misrada deyir ki, o hər nə etsə təbiyyət ona icazə verib. O nə edə bilər? O cürə gözəl olan, daxilən, zahirən gözəl olan insan nəsə edə bilərmi? Pis şey, heç vaxtı. Ona görə ilahi ona icazə verir. Görürsünüz? Bax, görürsünüz, nə incə fəlsəfədir burada. Sizi başqa cür kəşf elədim. Yəni, adətən müğənnilər bu mövzuda danışmağı sevmirlər. Mən çox sevirəm. Çox gözəl. Yəni, başa düşdüyüm qədər çox kitab oxuyursunuz, mütaliə edirsiniz. Nə gözəl. Mütaliəsiz yaşamaq mı olar? İnanın ki, yaşayanlar var. Daha çox hansı janrı sevirsiniz? Hansı janrda kitabları oxumağa? Kitabları, hər bir janra mən
hər bir janrı oxumuşam. Vaxtında bilirsiniz, bədii ədəbiyyatı sözsüz ki, məktəb illərində oxuyursan. Təbii ki. Həm qərb ədəbiyyatını, həm şərq ədəbiyyatını. Qərb ədəbiyyatını rus dilində oxumuşam, şərq ədəbiyyatını Azərbaycan dilində oxumuşam, öz dilimizdə. Çünki belə daha yaxşıdır. Bilirsiniz, qərb ədəbiyyatının tərcümələri o qədər xoşuma gəlmir mənim. Qərb ədəbiyyatını ruslar daha çox tərcümə edir. Amma şərq ədəbiyyatını bizimkilər çox gözəl tərcümə edir. Ona görə mən öz dilimizdə oxumuşam şərq ədəbiyyatını. Bilirsiniz, sözsüz ki, bu hamısı məktəb illərinə. Sonra universitet illəri gəlir. O illərdə oxumaq çox çətindir. Çünki vaxt olmur. Özdə mən deməli, 8 illik şəhadətnaməmi Asaf Zeynallı adına musiqi kollecdə təqdim elədim muğam şöbəsinə. Orada daxil oldum. Sonra 10 illik atestatımı da Bakı Dövlət Universitetinin Rus dili, ədəbiyyat fakültəsinə, dil ədəbiyyat fakültəsinə, Rus bölməsinə. Necə deyir, təqdimə təsadüfən yox, bilirdim ki, orada daxil olacağım. Çünki məktəbdə ədəbiyyatı çox yaxşı bilirdim, gözəl bilirdim. Nəsə, ikisinə də daxil oldum, ikisində də oxumağa başladım. Bilirsiniz, çox çətin günlərim başladı. Ona görə mütaliə üçün demək olar ki, vaxt qalmırdı. Orada imtahan, burada zaçot, orada kalikum, burada necə imtahanlar, bilirsiniz, çox belə çətinliklə. Ondan sonra birinci kursun axırında da Lalə Qızlar Ansamblının rəhbəri Ceyran xanım Haşimova məni dəvət elədi Lalə Qızlar Ansamblına. İmtahanda məni gördü, xoşuna gəldi. Mən getdim, o ansamblda da iştirak elədim. Hamısı bir yerdə. İnanınız ki, belə necə deyərlər, nahar eləməyə vaxtım yox idi. Belə çox çətin, amma ki, təlatümlü illər idi. Amma siz gənclik sinə gəlir də hər bir çətinliyə. Bax, belə bu minvalla müğənni oldum. Müğənni oldum demək olar ki, həm filarmoniyanın, həm deməli, televiziyanın solisti olduq biz. Filarmoniyanın solisti olaraq hər ay solo konsertlərim olurdu. Afişalarım, necə deyirlər, bütün küçələrə yayılırdı. İzdiham əlindən dayanmaq olmurdu. Ondan sonra Lalə Onda ailəliydiniz artıq, yoxsa hələ ailəli deyildiniz, müğənni olanda? Yox, hələ təzə. Mən 17 yaşında başlamışam bu fəaliyyətə. Yeni başlayanlar. 17 yaşında mən artıq müğənni idim. Belə solo konsertlərim oldu. Ondan sonra Heydər Əliyev sarayı tikildi, o sarayda solo konsertlərimiz oldu. Mənim özümün tək, Lalə ansamblı ilə. Belə çox gözəl, necə deyərlər, əhval-ruhiyyə ilə 5 il orada işlədim. 5 il işləyəndən sonra ailə qurdum. Ailə qurdunuz, bax, elə gözəl bir məqama gəlib çatırıq ki, adətən xanımlarımızın ən çətin məqamı odur ki, xüsusi olaraq da sənətdə olan xanımlardır. İstər aktrisalarımız, istər ifaçılarımız ki, ailə həyatı quranda biraz problemlə üzləşirlər ki, bəzən qoymurlar artıq o öz fəaliyyətini davam etdirsinlər. Amma sizdə məncə bəxtiniz gətirdi ki, elə özü də bu sahədən olan bir insan idi. Bilirsiniz, bu sahədə olduğuna görə biz bir yerdə çalışırdıq. Biz başladıq bir yerdə çalışmağa. Mən filarmoniyanın nəzdində filarmoniyanın solisti oldum. O da filarmoniyanın solisti. Elə orada tanış olmuşdunuz işləyəndə? Yox, işdə tanış olmamışıq. Deməli, Asaf Zeynalda o da oxuyurdu o. Amma o oxuyurdu axşam şöbəsində, mən oxuyurdum gənclərlə gündüz şöbəsində. Amma ümumi dərslər, sənət dərslər bir yerdə keçilirdi. Sinif müəllim, bizim mərhum müəllimim, çox gözəl müəllim Nəriman Əliyev. Allah rəhmət eləsin. Bilirsiniz, nə deyim, o qədər ciddi müəllim idi, o qədər gözəl dərs deyirdi ki, mən rus dilliyə o muğam öyrətdi. Təsəvvür edin. Muğam haqqında mütləq danışacağıq, amma hazırda bizim reklamlarımız var. Gəlin reklamlarımızı izləyək, sonra yenidən görək.
bulaq başı göyçəmə. Bir dünyamız, bir sən özün, bir də mən. Pərdə, gah ağlayan, gah gülən. Nəfəsində oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Karvan karvan göydə ulduzlar köçür. Öz bəxtinə hər kəs bir ülkə seçir. Karvan karvan göydə ulduzlar köçür. Öz bəxtinə hər kəs bir ülkə seçir. Qocalırıq, ömür keçir, gün keçir. Qocalırıq, ömür keçir, gün keçir. Oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Can evimə sığışmaya arzulaya, bir dünyada neçə dünya arzular. Can evimə sığışmaya arzulaya, bir dünyada neçə dünya arzular. Məhəbbətin nə ilkini sordur var. Oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Oxu gözəl, qoy səsin ürəyimdə kaman kimi titresin. Ah, titresin, ah, titresin, ah, titresin. Təşəkkür edirik Təranə xanım gözəl bir ifanıza görə. Sağ olun, çox sağ olun. Belə bu mahnı haqqında da biraz məlumat versəydiniz. Çox sağ olun. Bu mahnı Seyid Rüstəmovun çox populyar bir mahnısıdır. Ən öncə Şövkət xanım oxuyurdu bu mahnını. Ümumiyyətlə mən Şövkət xanımı çox sevmişəm. Ümumiyyətlə mən bütün korifey sənətkarları sevmişəm. Zeynəb xanımı sevmişəm. Şövkət xanımı sevmişəm. Ondan sonra... Elə başa düşdüm ki, ən sevdiyiniz elə Şövkət xanım olub ki, onun repertuarına daha çox Şövkət xanımın repertuarına mənim səsim daha uyğun idi. Amma sevməyinə hamısını sevirdim. Şövkət xanımı ayrı cür sevirdim. Çünki o mənə elə bir ruhən də yaxın idi, belə nəğmələri də yaxın idi. Öz xasiyyətinin,
bilirsiniz, Kübar xanım idi. Ümumiyyətlə tanımısınız onu şəxsən, yəni görüşmüsünüz, Nə söhbət danışırsınız? eləmisiniz? Əlbəttə bir səhnəni nə qədər bölmüşük. O da filarmoniyanın solisti idi, mən də evində də olmuşam. Necə deyirlər, oğlu ilə, gəlini ilə də tanışam. İndiki ifaçılar bilirəm ki, öz mahnılarını başqa ifaçılara vermirlər, icazə vermirlər ki, oxusunlar. Bəzən deyirlər ki, yox, mən buna yəni müəyyən bir sərmayə vermişəm, yəni öz məhsulumdur belə. Amma o vaxtda deyəsən belə söhbətlər yox idi. Bilirsiniz, o vaxtı başqa idi. İndi sizə deyim, o vaxtı bəstəkar, mahnı bəstəkarın idi. Bəli. Çünki biz mahnıya pul ödəmirdik. Amma indiki Mahnı müğənnilər bəstəkarı idi. ödəyir. Bəstəkar əvvəl bir müğənniyə verirdi mahnını. O müğənni oxuyurdu. Ondan sonra 7, 8, 9, 10 kimə necə deyirlər, həvalə etmək istəsə, ona o mahnını təqdim eləyirdi. Nə qədər çox oxuyan olsa həmin mahnını, o qədər mahnı daha da populyar olurdu. Amma siz qeyd elədiniz, ağa, siz buna görə pul ödəmirdiniz bu mahnıya görə. Yox, yox. Amma indiki ifaçılarımız ödəyir deyə, onda deyərdim ki, Da haqlıdırlar onu deyə hardasa bilmərəm, ki, nəyə görə mən deyə bilmərəm. Lap yaxşı. Muğamdan danışdıq biraz öncə, yəni reklamlardan əvvəl. Bizdə də belə bir kadrlarımız var. Nazim Zeynalовun verilişi var idi, Gəl Səhərim. Orada sizin bir ifanız var ki, təklif edirəm, birlikdə izləyək bu kadrları. Buyurun. Nazim müəllimi salamlayırıq. Bizim verilişimizdə də olub. Mən də salamlayıram. Bəli, onu çox 85 istəyirik, illiyini çox qeyd sevirik eləmişdik. Bəli, çox sevirik sizi Nazim müəllim. Allah sizə can sağlığı versin. Tərənə xanım, bu verilişi xatırlayırsınız? Bu verilişi çox yaxşı xatırlayıram. Hə? Bəlkə biraz danışasınız. Verilişdən. Aha. Verilişdə mən 3 mahnı oxudum. Aha. Birinci mahnı deməli Nərman Məmmədovun siz verdiyiniz, Nazim müəllim göndərdiyi mahnıdır. Birinci deməli Necəsən mahnısı. Orada bir muğam hissəsi var. Mən onu bilirsiniz, muğam sayağı oxumuşam. Təmiz muğam
oxumamışam orada. Çünki mahnı estrada mahnısıdır. Estrada mahnısında təmiz muğam oxuyanda bilirsiniz o düz gəlmir. Bilirsiniz elə bir yamaq kimi olur. Amma mən bunu muğam sayağı oxumuşam ki, bu estrada mahnısını estradaya uysun, uyuşsun deyə. Sözsüz ki, mən təsnifdə muğam oxusaydım, segah oxusaydım, tamamilə bambaşqa oxuyacaqdım. Burada başqa cür oxumuşam. Muğam sinifini dediniz, daxil oldunuz. Müəllimləriniz kim idi? Muğam müəllimi Nəriman Əliyev idi. Nəriman Əliyev, nə gözəl. Bən niyə xanəndə olmadınız Təranə xanım? Yəni muğam ifaçısı kimi tanınmadınız? Bilirsiniz, mən özümü mahnılarda tapdım. Bilirsiniz, hər müğənninin elə bir, necə deyərlər, nətər deyim, elə bir ifası var ki, onu heç kəs təkrar edə bilmir. Məsəl üçün, mən muğam tutalım ki, mən muğam bilirəm, oxuyuram da, oxumuşam da, necə segah da oxumuşam, qatar da oxumuşam, şahnaz da oxumuşam, hətta çağırgah oxumuşam, çağırgahın hüzzal yerində. Lent yazıları var o mahnıların? Yox, lent yazım yoxdur. Əfsuslar olsun. Əgər, məsəl üçün, tutalım ki, mən oxudum şahnazı, məndən sonra şahnazı bir gözəl ifaçı oxuyacaq, məndən də yaxşı oxuyacaq. Amma mən oxuduğum mahnını gəlsin görüm. Mən oxuduğum mahnını ya təkrar eləməlidir, ya çalışıb məndən yaxşı oxumalıdır da. Məsələn, bəli. Çünki necə deyərlər, bilirsiniz, belə bir söz var, ruslar deyir ki, pesni любит первого исполнителя. Mahnı ilk ifaçını sevir. Bilirsiniz, ona görə müğənnilər çalışıb ilk ifa edirlər. İkinci ifa, üçüncü ifa çox çətindir. Çətindir. Sən gərək özəlləşdirib mahnını oxuyasan, sən onu təkrar etməyəsən, özün kimi oxuyasan, demirəm ki, ondan yaxşı oxuyasan, Şöhrət xanımdan yaxşı oxumaq mümkün yoxdur, mümkün deyil. Amma məsəl üçün, mən o mahnını oxuyub özəlləşdirib oxumuşam. Mən nə qədər də Şöhrət xanımı sevsəm də, belə nə bilim, onun sənətini dəlicəsinə sevsəm də, yenə mən onu təkrar etməmişəm. Mən özəlləşdirib oxumuşam, özüm kimi oxumuşam. O mahnını çox müğənnilər oxuyub. İndi mən də oxumuşam, mən özəl oxumuşam onu. Özəl bir duet yarandı, öz zamanına görə özəl bir duet yarandı. Təranə və Eyvaz dueti idi ki, Eyvaz müəllim dueti idi ki, hər bir kəs sevirdi sizin ifanızı, sizin duetinizi. Elə bir fragmentimiz də var, gəlin baxaq. Sən ey gözəl çıx eyvana, qoyma məni yalqız, qoyma qalım yana, yana yalvarıram ay qız. İnanmaram hər sözünə, şirin dilli oğlan, başqa yaxdan sən özünə məndən uzaq ola. Üzdə bizi məhəbbət, bir-birimizə həsrət. Üzdə bizi məhəbbət, bir-birimizə həsrət. Bu qədərdən az olmayın, Gül çiçəksiz yaz olmaz. axır sözün nədir, gözəldir, safa gəlsin. Çox demişsən bu sözləri, inanmaram dərlə. Sənsiz keçən bircə günüm aya ilə bənzər. Bir ateşəm qoyma sönüm, eşqimi külə dönər. Şirin dilli yar, əlindən aman, aman, aman. Şikayətim var, əlindən şirin dilli oğlan. Bəli, ifanı izlədik. İndi isə reklamları izləməliyik. Reklamlardan sonra mütləq bu haqda danışacağıq. Sarışın saçına, teline kurban, bal tek şirin şeker diline kurban.
qurban, sən axı bizimsən, ay sərgəlim. İnancdır saçarsan ucuna dəymə, başını uca tut, düşmənə əymə. Sən bir Türk qızısan, yad onu geymə. Sən axı bizimsən, ay sərgəlim. Sən axı mənimsən, ay sərgəlim. Avazını, ahəngini pozdular, sözlərini başqa səmtə yozdular. Azmış kimi adlarına yazdılar. Sən axı bizimsən, ay sərgəlim. Qarabağın maralına bacısan, muğamdan süzülər mahnı payısan. Millətimin ürəyisən, canısan. Sən ah mənimsən, ay sərgəlim. Sən ah bizimsən, ay sərgəlim. Gelinler içinde ezelsen başsan, tarihsen, sedasan, izsen, yaddaşsan, halkın mücrüsünde kıymetli qarsan. Sen ah mənimsən, ay sərgəlim. Əsrlər ötsə də bizimsən bizim. Düşmən sanmasın ki qatlandı dizim. Torpaqda, mahnıda hamısı bizim. Sən axı bizimsən, ay sərgəlim. Sən ax mənimsən, ay sərgəlim. Avazını, ahəngini pozdular, sözlərini başqa səmtə yazdılar. Azmış kimi adlarına yazdılar. Sən ax bizimsən, ay sərgəlim. Azərbaycan maralına bacısan, muğamdan süzülən mahnı payısan. Millətimin ürəyisən, canısan. Sən ax bizimsən, ay sərgəlim. Sən ax bizimsən, ay sərgəlim. Sən ax bizimsən, ay sərgəlim. Nə yaxşı bizimsən, ay sərgəlim. Ay Tərənə xanım, necə gözəl bir ifa idi, necə gözəl mahnı idi. Sarı gəlin, amma bayaq dediyiniz kimi özünə məxsus bir tərzdə oxudunuz. Sözləri də çox gözəl idi. Bəli. Bu mahnı bilirsiniz zamanında bir proyekt idi. Layihə idi. Deməli, sözləri gözəl şairəmiz Gülnar Hüseynindir. Musiqisi gözəl bəstəkarımız, gözəl insan, gözəl yazıcı, demək olar, gözəl bəstəkar, gözəl insan, əzizimiz Novruz Aslanındır. Sözlə musiqi uyumuş.
Bu bilirsiniz, bu tarixi mahnıdır. Mən qastrol səfərlərində, xarici qastrol səfərlərində olanda çox vaxtı rast gəlmişəm ki, elə ifaçılar olurdu, əcnəbilər. Bu mahnını oxuyurdu, sonra öz adlarına çıxırdılar bu mahnı ki, bizim mahnımızdır. Bilirsiniz, mən stres keçirdirdim, mən çox əsəbləşirdim. Ondan sonra bu mahnı yarandı. Bu mahnı yaranandan sonra elə bax görürsünüz, sözləri də təhlil edir bu mahnının özünün. Mən özüm də çox sevə-sevə oxumuşam, ifa etmişəm bu mahnını. Bu mahnı, deyim də sizə, bu mahnının tarixi çox uzundur. Bu mahnı təxminən 13-cü əsrdə Azərbaycanda Səfəvilər sülaləsi dövr edəndə, Təbrizdə bir qız yaşayardı. Adı onun Saray idi. Bu Saray xanın qızı idi. Xanın da adı Çoban idi. Xan Çoban da Səfəvilər padşahının vəziri idi. Günlərin bir günü bu gözəl sarayı toy məclisində padşah görür. Padşah görür, bunu sevir, bir könüldə, min könüldə, nağıllarda deyilmiş kimi aşıq olur və istəyir bunu alsın, hərəmxanasına yollasın. Xan Çoban, vəzir, atası razı olmur. Razı olmur bu izdivaca. Elə olur ki, padşah Xan Çobanı, vəzirini, sarayın atasını göndərir, uzun bir səyahətə, iş dalınca göndərir. Həmin vaxtı da səhabələrinə tapşırır ki, saray xanımı oğurlayıb gətirsinlər, necə hərəmxanaya ötürsünlər. Bunu saray xanım duyuq düşürüb bu söhbətdən. Xəbəri olur, gedir Arpaçaya. Arpaçaya özünü atır, məhv olur. Özünü boğulur, vəfat edir. Ondan sonra silsilə mahnılar yaranır. Silsilə mahnılar yaranır. Deməli, apardı sellər saranı, bir uca boylu balanı. İkinci mahnı yaranır, deməli, Saray xanım sarayından çıxanda, ağ gərdənə həmailin taxanda, qaşa vəsmə, gözə sürmə yaxanda bu mahnı çıxır. Üçüncü də ki, Sarı gəlin mahnısını çıxır. Sarı gəlin deyəndə bu sarı deyil, bu saray adıdır. Tez-tez deyəndə bunu sarı deyirlər də, necə deyirlər, qısa deyəndə sarı deyirlər. Amma əslində bu saray xanımdır. Bax, buna bu silsilə mahnılar 13-cü əsrdən bizə miras qalan mahnılardır. Bu mahnı, həmin bu Sarı gəlində bu mahnı silsiləsindəndir. Bunların bir tayıdır. İnanırsınız. İndi təsəvvür edin, indi bunun sözlərinə baxın. Deyir ki, saçın ucun hörməzlər. Hörməzlər. Çünki saçın ucunu deyirlər hörəndə belə bir söhbət var ki, güya ki bədbəxtçilik, inanc var ki, güya ki bədbəxtlik olar. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər. Bu nə deməkdir? Burada incə fəlsəfə var. Gülü sulu dərmək, bir var Qönçəgül. Qönçəgül qız deməkdir. Sulu gül xanımdır, qadındır. Bu deməli ərli olub. Təsəvvür eləyin. Gülü sulu dərməzlər. Səni mənə verməzlər. Qoy nənən ölsün, ay sarı gəlin. Niyə? Çünki nənən bu izdivacı edib. Nənən səni başqasına verib. İkinci kupletə qulaq asın. Bu dərənin uzunu, çoban qaytar quzunu. Deməli, bu buna elçi göndərir. O dərənin uzunu qədər bu buna qoyun göndərir, sürü göndərir. Özü varlı, kərli oğlandı. Çoban
əvvəldən gedirdi. Çoban qaytar quzunu. Neçə gündür görməmişəm nazlı yarımın üzünü. Niyə görməmişim? Çünki bu çıxıb gedib, həmin məqamda da qıza ərə veriblər. Sonra axırda da deyir, ay nənən ölsün, sarı gəlin. Yəni Sara gəlin. Yenə də gəlinən Sara, eləyir. deməli, Sara ərli qızı idi. Bax belə. Ərli gəlin idi. Bu, deməli, bunu sevən oğlan harasa gedib, işdalınca gəlib görüb ki, sarayı ərə veriblər. Bax, bu sarı gəlinin, necə deyərlər, hekayətidir. Təsəvvür eləyin ki, bax, bayatılar o qədər zəngindir ki, bu 4 misrada görün, nə boyda fəlsəfə var. Təsəvvür eləyin də. Bəli. Bu Gözəl bir hekayə idi. Bəlkə keçək indi deyirəm sizin hekayəyə. Bax, sizin də gözəl bir duetləriniz olub, gözəl ailəniz olub. Bəlkə biraz özünüzdən danışaq. mən o qədər danışmışam bu haqda. Yenə də bizə maraqlı olar. Nə danışım valla. Bütün ailələr kimi bizdə də məişət qayğıları da var idi. Necə deyərlər, evdə... Duet oxumaq məsəl üçün təşəbbüsü kimdən gəldi? Elə ikimiz də fikirləşdik ki, belə yaxşı olar. Bir də ki, bəstəkarlar bizə tez-tez duet göndərirdilər. Özləri gəlirdilər, öyrədirdilər bizə. O vaxtı bəstəkar müğənni ilə ünsiyyətdə idi. Gəlirdilər bizə, piyanonun arxasına keçib çalırdılar, bizə öyrədirdilər. Bəstəkarla 5-6 dəfə görüşürdük biz. Gəlirdilər. Bilirsiniz, indi necə deyərlər, bir diski verirlər, o disklə öyrənirsən. Amma bilirsiniz, bəstəkarla öyrənmək daha yaxşıdır. Bilirsiniz niyə? Çünki bir var ki, sən mahnını özəlləşdirib oxuyursan. Bir də var ki, sən bəstəkardan çəkirsən lazım olduğunu. Sən o mahnıya münasibəti çəkirsən. O münasibəti sən özəlləşdirib, özün öz rakursundan baxırsan bu mahnıya, ondan sonra başlayırsan bu mahnını oxumağa. Mahnı oxumaq elə asan bir şey deyil, əzizim. Mahnıya aylarca gərək mahnını öyrənəsən. Bir var ki, sözlərini öyrəndin, musiqisini öyrəndin, getdin, oxudun, o mahnı deyil, əzizim. O mahnı deyil. Mahnını gərək içinə daxil olasan. Ondan sonra özün qəlb süzgəncindən keçirəsən onu. Beynindən keçirəsən, ruhundan keçirəsən, ürəyindən keçirəsən. Çünki sonra o sənin dəhanından çıxanda tamaşaçı onu sevsin. Çünki əvvəl sən onu sevməlisən, sən ona əziyyət çəkməlisən. Bilirsiniz, mahnı doğulur mahnı. Anadan olur mahnı. Elə bilsə elə yazdım, qutardı. O elə mahnılar mahnı deyil. Doğulur mahnı. Bəli, oradan da doğulur. Və çox maraqlıdır. Yəni bu seçimləri edəndə təbii ki, sizin də fikirləriniz önəmli idi də. Sözsüz. Mən də indi sözlərinə baxıram. Ondan sonra musiqiyə aluda oluramsa, sözlər xoşuma gəlirsə, mahnı məni alırsa ağışına, onda mən də ona tərəf gedirəm. Tərənə xanım, Eyvaz müəllim çətin tərəf müqabili idi sizin üçün, yoxsa çətin həyat yoldaşı idi, yəni xaraktercə? Yox. Çünki bilirəm ki, asan həyat yoldaşı idi, çətin müqabili idi. Həyat yoldaşı kimi bilirsiniz necə? Mən deyəni o başa düşürdü, o deyəni mən başa düşürdüm. Biz çox vaxt heç danışmırdıq. Bilirsiniz, bir-birimizi gözlə qaşdan başa düşürdük. Mənim adamım idi də. Yəni iş prosesinin hansısa bir müzakirə eləmək, hansısa bir heç öz yerində mübahisələr düşmək də normaldır. Mübahisə olurdu, müzakirə də olurdu, mənə çox yaratmışdınız. qulaq asırdı. Mən hərdən rejissorluq da eləyirdim, deyirdim, bax, bu belə olmalıdır. Çətin niyədir? Çünki onun səsi ilə mənim səsim biraz çətin bir-birinə uyurdu. Mən çalışırdım, mən onun registrində oxuyurdum. Ona görə mənim səsim çox zillərdə
səslənirdi. Orta registrdə mən o ilə oxumamışam heç vaxt. Həmişə zildə oxumuşam. Çünki istəmişəm ki, o qoy öz səsində oxusun. Mən eybi yoxdur, mənim səsim zildə də var, məndə də, onunki də var idi. Amma ki, onun, necə deyərlər, istədiyi kimi olsun da, belə istəmişəm. Yəni, ilk növbədə onu düşünmüşsünüz. Onu düşünmüşəm, hə. Lap yaxşı. Sırada bizim reklamlarımız var. Reklamlardan sonra yenidən söhbətimizi davam edəcəyik. Dört divar arasında tenha kadın yaşayır. Bezenir sığal çekir, bezenir sığal çekir özeliyle özüne. Gözlerini yüzünü gemli gülüş okşayır. Arzulardan don biçir, arzulardan don biçir talihine, bəxtinə, gözlərini üzünü qəmli gülüş oxşayır. Arzulardan don biçir talihine, bəxtinə, talihine, bəxtinə, talihine, bəxtinə. Yaşların olacak. Tenha kadın, tenha kadın, dünyası oyuncak. Bu dünyanın sevgi payı gözyaşların olacak. Bu sevgisiz dünyadan sevda nağıl umur. Özün ağıl ömrünü, özün ağıl ömrünü yaşayır, haberi yok. Karşısına çıkan kez onu eğlence sayır. Her ehtiraslı bakış, her ehtiraslı bakış köksüne tuşlanan o. Karşısına çıkan kez onu eğlence sayır. Ehtirasla bakan bakış köksüne tuşlanan oh, köksüne tuşlanan oh, köksüne tuşlanan oh. Tenha kadın, tenha kadın, dünya oyun oyuncak. Bu dünyanın sevgi payı gözyaşların olacak. Tenha kadın, tenha kadın, dünya özü oyuncak. Bu dünyanın sevgi payı gözyaşların olacak.
Bütün tənha qadınlarımıza ithaf etdik bunu. Hə, bilirsiniz, həm tənha qadınlara ithaf etmişəm bu mahnını, həm də ki, cütlükdə tək olan xanımlar. O daha dəhşətdir. O daha dəhşətdir. Bir var ki, məsəl üçün tək olursan da bilirsən ki, təksən də. Bir var ki, cütlükdə tək olmaq bu faciədir. Bax, bu xanımlar daha uyarlıdır bu mahnıya. Bu mahnı bizim sevimli bəstəkarımız Sərdar Fərəcovundur. Sözləri Mahal İsmayılovundur. Mahnı sevildi. Bir ara bunu yazdırdığım, bunu yazandan sonra, ifa edəndən sonra bu mahnı bir növ dəbdə idi. Bu mahnı şləger kimi səslənirdi. Lirik mahnıdır da. Hər bir qadın özünü o mahnıda görür, tapır. Sözsüz. Nə qədər cüt olsa da, bilirsiniz, hər insan individualdır. Hər insan. Çünki bu dünyaya tək gəlirik. Bu dünyadan da tək gedirik. Hər insan tənhadır. Öz-özlüyündə. Bəli, yanında yarı oldu, olmadı. Lap yarı olsa da, olmasa da, lap evladı olsa da, olmasa da. Düzdür, tənha deyilik. Söz evladımız var, indi kiminin yarı var, kimin evladları var, kimin nəvələri var, bilirsiniz, kimin qohum-əqrəbələri var. Amma ümumiyyətlə insan özü, Adəm evladı təkdir də. Bəli, tamamilə razıyam. Çox gözəl bir fəlsəfə ilə danışır Təranə xanım. Ümumiyyətlə, həyat fəlsəfəsini bir sözlə necə izah edərdiniz? Həyat fəlsəfəsi? Həyat fəlsəfəsinin banisi Alman filosofu Nietzsche'dir. Ondan sonra onun tələbəsi Zimmer gəlir, sonra bir başqaları da var. Həyat fəlsəfəsi bilirsiniz, çox asan bir şeydir. Deməli, sən özünü, həyatı, ətraf mühiti, insanları görürsən, dərk edirsən. Görürsən, deməli, elə-belə görmürsən, belə daxilən görürsən. Ona düzgün qiymət verirsən. Bayağı baxmırsan ona. Situasiyanı açmaq lazımdır. Bilirsiniz, səbəbini, necə ki, həkimlər indi deyirlər ki, biz xəstəliyin səbəbini müalicə edirik. Düzdürmü? Amma bu situasiyanın da səbəbini görmək lazımdır. Bilirsiniz, bu həm dərindir bu, çox dərindir, amma asanlıqla həll eləmək olar. Məsəl üçün, bax, bir yüngül bir misal çəkim sizə. Tutalım ki, bir məşhur adamı hardasa Facebooku açırsan, görürsən ki, dünən o məşhur adamı tərifləyirdilər. Bugün o məşhur adama o qədər pis yazılar yazırlar onun haqqında. Altdan da kommentlər o qədər pis, həmin o yaxşı yazanları başlayır pis yazmağa. Axı sən insan, bunu niyə yazırsan? Sən bu adamı yaxşı tanımırsan axı. Əgər sən bunu yaxşı tanımırsansa, deməli niyə yazırsan? Ona görə yazır ki, bu özü bədbaxtdır. Xoşbəxt adam heç vaxt heç kəsə pislik etmir, heç kəsin haqqında pis danışmır. Yalnız içi çirkabla dolu adam yazır. Çünki birisiz istəyir ki, o da çirkabını püskürtsün kiməsə. Atalar sözü var, deyir, cəhənnəmə gedən özünə qardaş axtarır, özünə yoldaş axtarır. Bax belə. Bax, həyat fəlsəfəsi budur canım. Mən bunu necə deyərlər, bəsit dillə dedim. Və bildiyim qədər də siz həm də astrologiya ilə məşğulsunuz. Yalnız astrologiyanı mən necə deyə öyrənmişəm. Astrologiya, bilirsiniz, indiki zamanda astrologiyanı kim bilmir ki? Mən bunu biləndə heç kim bilmirdi. İnanmayanlar var, belə deyim. Bir 40 il bundan əvvəl, həm necə deyərlər, evimiz bilirsiniz, bizim otaqlarımızın biri Atamgildə deyirəm də. Təxminən döşəmədən tavana qədər kitab rəfləri idi. O qədər kitab var idi. Burada texniki vəsait, ədəbi irslər, bütün necə deyərlər,
ədəbiyyata aid kitablar, bütün kimyaya, fizikaya və s. və ilaxır, bütün çox kitabları vardı. Mən astrologiya kitabını axtardım, tapdım. Axtarmadım, daha doğrusu əlimə keçdi bu kitab. Açdım, baxdım. Bilirsiniz, özü çox belə çox heyran oldum bu kitaba. Çünki bu vaxta kimi belə mən bilmirdim. Sovet dönəmində bilirsiniz, bu kitabları necə deyərlər, bu kitablarla maraqlanan yox idi. Bu kitablar gizlənmişdi. Bəli. Bu kitablar deməli gizli elmlər adıyla gedirdi. Bu deməli astrologiyadır, ondan sonra ezoterikadır, numerologiyadır, mistikadır və s. və s. Bu bir, amma bunlar qədim elmlərdir. Ən birinci qədim elm riyaziyyatdır. Çünki dünya rəqəmlər üstündə qurulub da. Onun da banisi Arkimeddir. Ondan sonra gəlib, necə deyərlər, bu bəlkə də ondan əvvəl gəlib astrologiya. Çünki padşahlar rəmmal saxlayırdılar yanlarında. O rəmmallar ulduzlara baxıb deyirdilər ki, müharibə olacaq və yaxud aclıq olacaq və yaxud filan kəs, necə deyərlər, filan padşahı, necə deyərlər, öldürüb yerinə keçmək istəyir və s. və ilaxır. Bu hamısı, bilirsiniz, indi çox acınacaqlıdır ki, buna ulduz falı deyirlər. O fal deyil, o elmdir. Ona fal deməzlər. Fal başqa şeydir. Fal ekstrasenslərin falıdır. Demək, kimsə indi kimi suya baxır, kimi nə bilim karta baxır, kimi elə belə görücüdür. Var da elə talantlı insanlar, elə necə deyərlər, daxili bilikli, bilici insanlar çoxdur bizdə. Azərbaycanda da var. Amma bu ulduz falı deyil. Bu fal deyil. Bu gizli elmlərdir. Bunlar bu doğrudan elmdir. Bunu öyrənirsən, numerologiya var. Məsəl üçün, tutalım ki, hansı ayda anadan olmuşsan, hansı ildə, hansı saatda, hansı saniyədə sən dünyaya gəlmisənsə, o sənin, necə deyək, tərkibindir. Bütün sənin, necə deyərlər, tərcümeyi halın bax bu rəqəmlərdədir. Tutalım ki, bax, ana bətnində 2 uşaq yatır. 2, məsəl üçün, əkiz uşaq. Biri anadan olur, 5 dəqiqədən sonra o birisi olur. Onların xasiyyətləri eyni olmur. Çünki 5 dəqiqə öz işini görür. O 5 dəqiqəyə, bilirsiniz nə qədər ulduzlar fırlanır, yerini dəyişir, ondan sonra. Hətta bir ana da, bir anda keçir, bir anda da, məsələn, ulduzlar dəyişə bilər. Ona görə atalarda bir misal verir, hər anın öz hökmü var. Bəli, hər anın öz hökmü var, bizim reklamlarımızın da öz vaxtı var. Çox maraqlı və mənə yaxın olan bir mövzudan danışırsınız, amma biz reklamlara ayrılmalıyıq. Reklamlar. Gözəl bir qonağımla, Təranə xanımla söhbətlərimizi davam etdirək. Təranə xanım, gəlin biraz da qastrol səfərlərinizdən danışaq. Bilirəm ki, hər bir ifaçının deyəcək bir sözü var. Çünki orada olarkən, səfərlərdə olarkən həmişə başımıza bir maraqlı hadisələr baş verir. Yəqin ki, hansısa bir xatırlayarsınız, bizimlə bölüşərsiniz. Onu deyim ki, mən qastrol səfərlərində çox olmuşam. Xarici səfərlərdə, Avropanı qarış-qarış gəzmişəm, Asiya qitəsində olmuşam, çox olmuşam. Ondan sonra, deməli, Rusiyanın, demək olar, bütün vilayətlərində olmuşam. Ondan sonra Qafqazda, Şimali Qafqaz, deməli, qonşu dövlətlərdə çox olmuşuq. Qastrol səfərlərində tək də olmuşam, yoldaşımla da olmuşam. Konsertlərimiz bilirsiniz, çox böyük alqışlarla, çox sevgilərlə keçirdi. İnanın ki, vallahi bəlkə buradan da çox orada bizi alqışlayırdılar. Avropada da.
o vaxtı deməli Avropada demək olar ki, bizim millətimiz çox az idi, yox dərəcəsində idi. Türklər çox idi. Ondan sonra deyim sizə, ərəblər çox idi, İranlılar çox idi, farslar çox idi və İran Azərbaycanlıları var idi. Amma bizdə, bizim Azərbaycanda Azərbaycanlılar yox idi, yox dərəcəsində idi. İndi Allaha şükür orada diasporamız da var, hər yerdə, hər yerdə. Nə deyim? Maraqlı bir hadisə. Maraqlı deyəndə ki, hamısı Gözlənilməz maraqlı idi. Bir İsveç qastrol səfərindən danışım. Müşahidə edirdi məni Dan Ulduzu instrumental ansamblı. Gülərə xanım Əliyevanın çox gözəl insan, çox gözəl musiqiçi, Allah ona rəhmət eləsin. Onun ansamblı. İnanın ki, o qədər tərbiyəli, o qədər bunlar istedadlı musiqiçiləri yığmışdı ki, ora. Nə deyim, çox gözəl kollektiv var idi orada. Elə qızlar da, oğlanlar da hamısı. Maraqlı hadisələr bilirsiniz nə idi? Maraqlı hadisələr o idi ki, hər dəfə biz deməli konserti bitirəndə və yaxud tənəffüsə çıxanda görürdük ki, kulisdə əllərində not dəftəri dayanıblar, müğənnilər, onların müğənniləri, Avropa müğənniləri, ondan sonra bəstəkarlar, şairlər, ya nə bilim də musiqiçilər, deyirdi ki, tərcüməçilər də yanında, deyirdi ki, xeyirdirmi, niyə bu kulisə gəlirsiniz, zalda niyə əyləşmir? Deyir, zalda baxdıq, gəlirik ki, siz oxuduğunuz mahnılar var, o boğazınızda xırdalıqlar eləyirsiniz, muğam xırdalıqları. Onlar bilmirdilər muğamı da. O xırdalıqları deyir, necə eləyirsinizsə, siz oxuyun, biz də nota salaq onu. Mən də deyirdim ki, ay Allah, biz bunu notla oxumuruq axı. Biz bunu, məsəl üçün də bu improvizasiyadır da. Biz onu bədahətən, bu səfər belə oxuyuruq, o bir səfər başqa cür oxuyuruq. Muğam üstündədir. Bizim bütün musiqimiz, istəyir caz olsun, istəyir rock olsun, istəyir estrada, klasik estrada, pop estrada, istəyir xalq üslubunda yaranan mahnılarımız, təsniflərimiz. Hamısı bizim musiqimiz sözsüz ki, muğam üstündədir. O muğamları da biz, necə deyərlər, muğamları da biz işlədirik də, bütün mahnılarda. Hətta bilirsiniz, bizim estrada müğənnilərimiz var, korifeyləri, onların da boğazlarında gözəl xırdalıqlar var. Biz hamımız beləyik. Heç oxuya bilməyəndə, bir də görürsən, məsəl üçün, adi bir evdar qadındır, məsəl üçün, elə gözəl xırdalıqlar eləyir boğazında. Bu bizdə, bu qırtlaqda var. Yalnız Azərbaycanlılardadır bu. Şimali Azərbaycanlı, bir də Cənubi Azərbaycanlılardır. Yalnız bizdədir bu xırdalıqlar. Özbəklərdə də və s. və ilax. Hərənin özünün, ərəblərdə də var. Amma bizim xırdalıqlar çox gözəl muğam xırdalıqlar. Mənə bir də rəhmətli Məmməd Bağır'a yaxınlaşırdı. Onun da boğazında xırdalıqları çox idi. Allah ona rəhmət eləsin. Bax, bizim bu oxuduqlarımızı onlar nota salırdılar. İndi 20 il, 30 il bu vaxtdan keçəndən sonra biz görürdük ki, gəlirlər Avropadan skripka çalanlar, ondan sonra gitara çalanlar. Həmin bu biz öyrətdiyimiz xırdalıqları onlar eləyirdilər. Onlar, bir də deyim ki, sağ olsun bizim vitse-prezidentimiz Mehriban xanım muğamı dünyaya tanıtdı. Bu bilirsiniz, çox böyük qələbədir. Razıyam. Tərənnüm xanım, Hüseyn Cavidin belə bir deyimi var idi ki, fələyin yazdığını poza bilsəydim əgər, arzumla, muradımla yazardım təzədən. Siz bu fikirlə razısınız? Yəni,
fələyin hansı yazdığını siz silmək istəyərdiniz, pozmaq istəyərdiniz? Hüseyn Cavid bizim gözəl dramaturqumuzdur. Azərbaycanın çox dəyərli dramaturqudur. Eyni zamanda onun poemaları da var, onun şeirləri də var, qəzəlləri də var. Amma pyesləri Topal Teymur, ondan sonra Şeyx Sənanı var. Gözəl pyesləri var. Oxumuşam da, baxmışam da. Bunu bilirsiniz, mən belə düşünürəm ki, bunu ona görə yazıb ki, insanların arzusu həyata keçsin. Bu həmi onun arzusu idi, ədibin arzusu idi. Həm də bizim hamımızın arzusudur ki, həyata keçsin. Hamı istəyər ki, bütün arzuları çiçəklənsin. Sözsüz bizdə. Amma da var da. Ammasını da deyim. Allah Teala bizi yeryüzünə xəlq eləyəndə, düzdür, biz insanlar, biz Adəm evladı, Allah Teala'nın ən mükəmməl əsəriyik də, ən mükəmməl. Hətta bu mükəmməl əsərdə də bizdə nöqsan var. Hərəmizdə bir nöqsan var. Olmaya bilməz. Bəs demirlər ki, hər gözəlin bir eybi var. Buna görə deyirlər. Çünki bizi nöqsansız yalnız Tanrımızdır. Bircə dəqiqə qulaq asın. Nöqsansız yalnız Tanrımızdır. İndi təsəvvür eləyin ki, niyə eləyib bunu Tanrı? Mən çox düşünmüşəm. Niyə bunu Tanrı bizi nöqsanlı yaradıb? Sonra belə bir fikrə gəlmişəm ki, mən özüm şəxsən, bu mən subyektiv fikrimdir. Çünki əgər bizim hər işimiz tarazı olsaydı, istədiyimizi alsaq, istədiyimiz kimi yaşasaq, istədiyimiz kimi hərəkət eləsək, bizim arzularımız olmaz. Arzusuz insan yaşaya bilərmi? Arzusuz insan necə yaşayar? Depressiya nədir? Depressiya yuvarlanar, bu birinci. İkinci də ki, depressiyada sui-qəsdə necə deyərlər, yuvarlayır. Bilirsiniz, indi keçid eləyim, iqtisadi cəhətdən ən varlı dövlətlərdə sui-qəsd daha çoxdur. Nəinki iqtisadiyyəti zəif olan dövlətlərdə. Çox maraqlı fikirdir. Bəli, bəli. Bu sizin statistikadınız. Bəli. Çünki niyə? Görür, hər şey var. Arzusu qalmır. İnsan arzu ilə, diləklə yaşamalıdır. Ona görə Allah Teala bizi sevərək dünyaya gətirib ki, bizə qüsur verib ki, o qüsuru düzəltmək üçün biz ömür boyu çalışırıq. Vuruşuruq ki, o qüsuru düzəldək, nəsə əldə edək. Ona görə biz ona görə həm də deyirlər ki, yeməkdən ümid yaxşıdır. Ümid edirik, ümidlə yaşayır insan. Çünki o, necə deyim, ümid yerinə yetəndə, arzuya çatanda, o arzu düşür gözdən. Başlayır insan başqa bir arzuya can atır. Yaxşı ki, başqa bir arzu var. Arzu olmasa insan tükənər, toxluq əmələ gələr. Toxluq bilirsiniz, ən böyük dəhşətdir dünyada. Həyat eşqi sizdə çox güclüdür. Valehim sizə və arzu edirəm ki, heç vaxt bitib tükənməsin və həmişə dostlarınızın, ailənizin ətrafında olasınız. Verilişimiz sona çatır. Tərinə xanım, təşəkkür edirəm, gəldiniz, həm söhbət oldunuz. Dostlar mahnısı ilə bitirəcəyik. Elə bir qısaca olaraq da bu mahnı haqqında məlumat versəz. Dostlar mahnısını da mən çox sevirəm. Onu tamaşaçıların da, çox tamaşaçılar da sevir o Dostlar mahnısını. Onun musiqisi gözəl bəstəkarımız, xanım bəstəkarımız Sədaqət Arif qızınındır. Sözləri Zülfira Əliş qızınındır. İki gözəl xanım, gözəl bəstəsidir. Bəli, iki gözəl xanım, iki gözəl xanımın da yaratdığı bu gözəl mahnı biz elə indi gözəl bir ifaçının da təqdimatında eşidəcəyik, baxacaq. Təşəkkür edirəm bir daha Tərinə xanım. Mən isə əziz tamaşaçılarımız sizlə bugün sağollaşıram. Yenidən görüşmək ümidi ilə sizlərdən ayrılıram. Sağ olun, salamat qalın.
Yığılın dostlarım, yığılın gelin. Yamanca kövreli yüreğim bugün. Derdimi soruşuyor, halıma bilin. Unudum derdimi, unudum bütün. Bilmirəm dünyanın harasındasın, yoksa yeni dostlar arasındasın. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Bilmirəm dünyanın harasındasın, yoksa yeni dostlar arasındasın. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Gelmezseniz dostlar, qəm eyləyərəm. Yamanca köftəlim, ürəyim bugün. Bilmirəm dünyanın harasındasın, bəlkə yeni dostlar arasındasın. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Bilmirəm dünyanın harasındasın, yoksa yeni dostlar arasındasın. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Gözümün ağında qarasındasın. Yamanca kövrəl ürəyim bugün. Ürəyim darıxır sizdən ötəri. Yolunuz düşəydi kaş üzü bəri. Hardasız, görünür dostların yeri. Yamanca kövrəlim ürəyim